Rüfət Axundovun uşaqlığı necə keçib? Mən uşaqlığımı yadıma salanda indiki uşaqlara baxıram ki, yəni heç bir uşaqlıq yaşamadı. Yəni mən hərdən də utanıram. Yəni sizə bir inandırım ki, o vaxt retro var idi kinozalı. Və yaxud biz indi belə o vaxtın musiqilərini götürəndə modern talking belə filan, yəni belə şeylərə qulaq asırdıq. Mən sizə inandırım ki, həmin gün efirdə nə verirlərsə, səhərçi gün həyətdə, yəni ya konsertli konsert, ya kinosu kino olmadı. Yəni, inanırım sizə, o Tarzan kinosu gələndə, mən o qədər sevirdim o kinonu. Mən hətta, yəni, bilməm, indi həmin o məhləmizdən bəlkə də kimsə görər. Tarzan. Hə, istərdim, verilişdə bəlkə də canlı olsun. Mən hətta özümə şalaş düzəltmişdim yuxarıda, əməli başlı, yəni oturub durmağa yerim var. İnanın mənə, tut ağacını. İndiyə kimi o tut ağacı var həyətdə. Tarzan kimi qışqırırdı. Tarzan kimi qışqırırdım, Tarzan kimi yıxılırdım, hətta məşq eləyirdim. O adam ora nesəfədə yıxılmışam. Yəni, mənim başımda tikiş əlinə yer yoxdur, qulağım tikiş əlinə yer yoxdur. Yəni, keçər, belə də baxa bilərsiniz yəni. Tarzandır, Rüfət. Tarzandır, yəni, ondan sonra hocam biraz müasirləşdi, biraz keçdi karateyə, Bruce Lee, Van Damme filan, biraz böyüyə-böyüyə. Onlar da oldum həyatda.